Tanınmış aparıcı Zaur Baxşəliyev ailəsindən xəbər var. İqaz xəbər verir ki, aparıcının həkim bacısı Nərgiz Instagram hesabında yeni foto paylaşıb. Onun paylaşımı izləyicilərin marağına səbəb olub. Qeyd edək ki, Nərgiz nevroloqdur. Zaur nitqlərin birində bildirib ki, bacısını heç vaxt efirə çıxarmaq fikri yoxdur. O bacısı haqqında bizim evdə hər kəsin həkimi bacımdır. Doğrudan çox gözəl həkimdir. Kimsə xəstələnsə, həmən Nərgiz həkimə müraciət edir və o bizi sağaldır. Çox mükəmməl terapevtdir. Amma mən onu efirə çıxartsam, bu təvazökarlıqdan uzaq olar. Ona görə də mən bacımı efirə çıxarmıram və heç vaxt da bunu etməyəcəm.